bir dene mamın sözü var idi. Dedi ki, güneşin onun yanında sırrı var. O sırrı batırmaqdan örtü kızı nesil edi. Mamam ölende bu kelmeni deyim. Bir gelin toy gününe nece hazırlanırsa, aile deyir ki, bax o cür hazırlanıp evden çıxdı. Bax o cür hazırlanıp məzahir üçün o toya getdi. Ama bu evden son çıxış oldu. Vallahi onların kızlarını heç kim sevmiyib. Sevmiyib. Mən onu açıq aşkar deyim. Dedim buranın yeri dur ama vadar elirsə dedisiniz. Bizim katilimiz Məzahirdir. Onun katili senin kardeşindir. Sen kimsen düşmüşsən ortalığa. O, kimsen sen. O. Güneşin o eve gelişi ve bize məlumatlar verilmişdi. Aslında güneş oraya qayıtmayıbdı. Saat 10'da güneş toy evinde o belə deyək musiqini dinleyip rəqs edirlər. Ha, kent yerinde yaşayanlar bilir. Güneşi darvazadan gəlir, biri çağırır ki, səni orada gözləyirlər. Güneş çıxır və həmən anlanda yoxdur. Həmən toy görüntüləri ilə və indi bu atanın dediyi. O həmən toy haradaydı burada? Bak, düz burada. Bak, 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 bura mağaradır. Gün ortaya kimi burada olub, gün ortadan sonra çıxıb gedib öylərini. Ondan sonra mən onu görməmişəm, onun da yox olmağını sabahını eşitmişəm.